Bir daha hər birinizi xoş gördük. Videolarımızı bəyənib kanala abunə olmağı unutmayın. Deməli, bugün isim haqqında bir şeyə baxacaq. Belə bir sual düşür ki, isimin hansı halı, hal şəkilçisi də daxil olmaqla 4 qrammatik şəkilçi qəbul edə bilmir. Deməli, biz burada nəyə götürürük? Götürürük adlı halı, qeyri-müəyyən yerlik halı, bir də təsirlik halı. İsmə aid 4 qrammatik şəkilçi hansıdır? Cəm, mənsubiyyət, hal, bir də şəxs xəbərlik. Və adlı halı niyə götürürük? Adlı hala əgər hal şəkilçisi qoşsaq, hansı halın şəkilçisini qoşsaq, həmin hal olacaq. Ona görə adlı hallıqdan çıxacaq. Demək, adlı hal şəkilçisi qoşula bilmir deyə biri budur. Yəni, dördün eyni anda qoşamırıq. Qeyri-müəyyən yerlik halı yenə. Şəkilçisi yoxdur. Məsələn, deyirik, məktəb direktoru. Buna in artırsaq, məktəbin direktoru olacaq. Olacaq müəyyən, qeyri-müəyyən olmayacaq. Ona görə biri bu. Bəs təsirlik halı niyə qeyri-müəyyən təsirlik demirik? Çünki burada qeyri-müəyyən təsirlik onsuz da şəkilçisi yoxdur. Bu öz yerində. Bəs müəyyən nədir? Təsirlik halı. Heç vaxt xəbərli şəkilçisi qəbul edə bilmir. Ona görə təsirliyi ümumilikdə götürürük ki, təsirlik hal xəbərli şəkilçisi qəbul edə bilmir deyə onsuz da bu 4 şəkilçisindən birini qəbul edə bilməyəcək. Hələlik bu qədər. Sağ olun.